Biz müharibə zamanı saxlanılanların hamısını, o cümlədən Ermənistan qoşunları qaçıb gedərkən tərk edilən mülki şəxsləri dərhal azad etdi. Biz çox sayda yaşlı erməninin qayğısına qaldıq. Onları xəstəxanaya yerləşdirdik və qırmızı xaça təhvil verdik. Onlar sağ-salamat geri qayıtdılar. 90-cı illərin əvvəlində onlar bizim torpaqları işğal edəndə bunun eynisini etməmişdilər. Biz meşələrdə, dağlarda cəsədlər axtarırdıq. Biz təxminən 1600 əskərin cəsədini Ermənistana qaytardıq. Müqayisə üçün deyim ki, birinci Qarabağ müharibəsindən sonra demək olar ki, 4000 Azərbaycan hərbiçisi hələ də itkindir. Onların əksəriyyəti qətli yetirilib və onlar bizə heç bir cəsəd qaytarmayıb. Fərq budur. Bundan əlavə, müharibə dayanandan sonra bizdə 100-dən çox adam minaya düşərək həlak olub və ya ağır yaralanıb. Ermənistan bizə minaların xəritəsini verməkdən imtina edir. Biz dəqiq bilirik ki, onlarda bəlkə də azı 1 milyon minanın bastırıldığını göstərən xəritə var. Onlar bunu bizə verməkdən imtina edir. Və bilirsiniz ki, minaların təmizlənməsi çox çətin, çox bahalı bir prosesdir və çox vaxt aparır. Biz əraziləri bərpa etməliyik. Minalar təmizlənmədən bu mümkün deyil. Hazırda biz Ermənistan vətəndaşlarına bizim işğaldan azad etdiyimiz ərazilərdən keçərək Ermənistan şəhərlərini birləşdirən magistral yolun 21 kilometrindən istifadə etməyə icazə veririk. Bu, xoş məramın daha bir göstəricisidir.